Bu gün saat 17 radələrində Azərbaycan Respublikası vətəndaşları 1981-ci il təvəllüdlü Bəhruz İmanov, 1992-ci il təvəllüdlü Azad Muxtarov və 1984-cü il təvəllüdlü Rafis Məmişov Qaz 53 markalı 11BJ263 dövlət nömrə nişanlı avtomobillə Füzuli rayonunun işğaldan azad edilmiş Yuxarı Yağlıvənd kəndi ərazisində hərəkətdə olarkən tank əleyhinə minaya düşüblər. Hadisə nəticəsində Bəhruz İmanov həlak olub, Azad Muxtarov və Rafis Məmişov isə müxtəlif dərəcəli bədən xəsarətləri alıblar.